Bilirəm darıxmışdınız. Siz də belə bazarlıq videoları üçün Qayalıdan bazarlıq elədik. Yol üstü. Bu çayı mən çoxdandan adını eşitmişdim, amma dedim qoy alaq baxa. 1 manat 20 qəpiyə. 1 manat 20 qəpiyə aldıq. Qoy bir dənə bunları gözləyin qızlar. Demək, bunlar kakaolardır. Qaqaş aldı özünə. Cürbəcür. Biri nə bilim çiyələklidir, biri bananlıdır, biri şokoladlıdır. Bunları da qaqaş aldı özünə. Latte orada içmişdi, bəyənmişdi. Görək həmin dadlı. Bu cappuccinoları mən çox sevirəm. Düz hər dəfə alıram, kiməsə qismət olur, heç özüm içmirəm. Bunları qaqaş aldı. Makler, maklerdir, markerdir, nədir? Bu da kakao. Ucuz idi. 50 qəpik idi deyəsən. Bunu salat üçün aldım, Bandolin lobyasını. Ümumiyyətlə xoşlayıram evdə olsun bunlar həmişə əlimin altında. Bu sadə kukuruzlu salat üçün. Bu da sadə kukuruzlu. Bir də aldım aş üçün. Pulova qatanda çox sevirəm bunu. Bu da bunu supluq aldım. Nutella. Bunu sırf toyuq qanadı almışam, ona görə aldım. Bir də Bandolin qarğıdalısı düşmüşdü endirimə, ona görə. Yaşıl mərci çox sevirəm. Qovrulmamış simçka. Yumru düyü, yerli yumru düyü. Qaqaş orada bütün gün dedim, "Amma bax çatan kimi mərci pişirirsən al mənə." Sonra mərci eləyəcəm. Qreçka. Bir də Şahan Hindistan düyüsü. Keçən dəfə də almışdım, bunu bəyənmişdim. Belə. Burada qatıqdır. Burada Svobodanın smetanlı mayonezidir. Bunu çox-çox bəyənirəm. Çox sevirəm. Svobodanın smetanı. Yoğurt, sözsüz ki, qaqaş bunları götürməsəydi, elə bilərdi ki, nahaq girib dükana. Bu da yoğurtdur. İnanın bunun üstündə qırğın getdi orada. Mən dedim qoy o götürdü. Mən dedim qoy o götürdü. Bunlar sroklardır. Bu təzə çıxıb bu sroklardan heç almamışdıq heç vaxt. Məktəb üçün aldıq. Biri 89 qəpiyə. Bu da Holland pendiri. Ümumiyyətlə qızlar alanda tilister alın. Yemək üçün alırsınızsa tilister alın. Əgər pizza üçün alırsınızsa guada alın. Burada da qızlar, bir də göstərim. Toyuğun döşətidir, toyuğun qanadıdır. Burada kalbasa, sosiska, biveriya, biri toyuqludur, biri adi kalbasadır. Bunu yoğurtla yemək üçün alıb qaqaş. Çörəyi mən götürdüm. Sonra dənəvər istiot, sarı kök. Bir də 2 dənə lavaş götürdüm həvəslərə. Bir də nanədir, göyərtilərdir. Qəşəng doğalıq göyərtilər aldıq. Pomidor, xiyar, kələm, kök, buraq, nə bilim belə də yəni tərəvəzlər. Kartof, soğan, vəsyo, belə. Belə qızlar, həmişə evimizdə, eşiyimizdə necə deyərlər, deyəsən. Bunu salat üçün aldım, Bandolin lobyasını. Ümumiyyətlə xoşlayıram evdə olsun bunlar həmişə əlimin altında. Bu sadə kukuruzlu salat üçün. Bu da sadə kukuruzlu. Bir də aldım aş üçün. Pulova qatanda çox sevirəm bunu. Bu da bunu supluq aldım. Nutella. Bunu sırf toyuq qanadı almışam, ona görə aldım. Bir də Bandolin qarğıdalısı düşmüşdü endirimə, ona görə. Yaşıl mərci çox sevirəm. Qovrulmamış simçka. Yumru düyü, yerli yumru düyü. Qaqaş orada bütün gün dedim, "Amma bax çatan kimi mərci bişirirsən al mənə." Sabah mərci eləyəcəm. Qreçka. Bir də Şahan Hindistan düyüsü. Keçən dəfə də almışdım, bunu bəyənmişdim. Belə. Burada qatıqdır. Burada Svobodanın smetanlı mayonezidir. Bunu çox-çox bəyənirəm. Çox sevirəm. Svobodanın smetanı. Yoğurt, sözsüz ki, qaqaş bunları götürməsəydi, elə bilər ki, nahaq girib dükana. Yoğurtdu, inanın bunun üstündə qırğın getdi orada. Mən dedim, qoy o götürdü. Mən dedim, qoy o götürdü. Bunlar siroklardır. Bu təzə çıxıb bu siroklardan heç almamışdıq heç vaxt. Məktəb üçün aldıq. Biri 89 qəpiyə. Bu da Holland pendiri. Ümumiyyətlə qızlar alanda tilister alın. Yemək üçün alırsınızsa tilister alın. Əgər pizza üçün alırsınızsa guada alın. Burada da qızlar, bir də göstərim. Toyuğun döşətidir, toyuğun qanadıdır. Burada kalbasa, sosiska, İberiya, biri toyuqludur, biri adi kalbasadır. Yoğurtla yemək üçün alıb qaqaş. Çörəyi mən götürdüm. Sonra dənəvər istiot, sarı kök. Bir də 2 dənə lavaş götürdüm. Hər ikisi.